Bakının Sabunçu rayonunda bıçaqlanma hadisəsi baş verib. Arxas xəbər verir ki, hadisə Zabrat qəsəbəsində qeydə alınıb. Belə ki, 1988-ci il təvəllüdü Tağıyev Kəmran Natiqoğlu qonşusu ilə əlbəyxə dava zamanı bıçaqlanıb. Yaralı döş qəfəsinin kəsilmiş, deşilmiş xəsarətləri ilə xəstəxanaya yerləşdirilib. O, əməliyyat olunub. Faktla bağlı Sabunçu rayon polis idarəsinin 15-ci bölməsində araşdırma aparılır.